Bəzi günahlar, İmam hədislər gəlib ki, bəzi günahlar var ki, Allah onu tək qiyamətə saxlamaz. Elə bu dünyada da onun cəzasını verər. Bir çox günahlar var ki, Allah onu qiyamətə saxlar. Qiyamətdə verər heç, qiyamətdə də cəzalandırar. Və bu dünyada da həmin şəxsi müəyyən bir cəza verər həmin şəxsə bu dünyada. Biz bilmirəm, keçən dəfə valideynin üzünə qayıtmaq, valideynə ağ olmaq barədə danışanda dedik yoxsa yox. Biri valideyn üzünə ağ olan şəxslərdir ki, bəzi hədislərdə gəlib ki, Allah onları bağışlasa da belə dünyada, daha doğrusu valideynləri onları bağışlasa da belə, tövbə eləsə də belə, hardasa bu dünyada nə ilənsə qarşılaşacaqlar. Və digəri zülm etməkdir. Onu da inşallah gələcək söhbətlərdə zülmdən bağlı danışanda ətraflı danışacağıq. Və digər də qohum əqrəba ilə əlaqəni kəsmək ki, qiyamətdə cəzası var, o heç və bu dünyada da Allah həmin şəxsə müəyyən cəzaları verəcək həmin şəxsə.